Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Manaf Ağayevin yeni halı diqqət çekib. Axşam az xəbər verir ki, sənətçi fotosunu Instagram'da izleyiciləri ilə bölüşüb. Diqqət çəkən məqam isə onun arıqlaması olub. İzləyicilər Manaf Ağayevin paylaşımına Allah qorusun, niyə belə arıqlamısınız, çox çəki atmışsınız kimi şərhlər yazıblar.